Salam, Azadlıq Live'da hoş gördük. Əvvəlcə bu buraxılışda danışacağımız mövzuların anonslarına baxaq. Tanınmış Türkiyəli jurnalist Can Dündar Azadlıq Radiosuna müsahibəsində deyir ki, zəlzələ Erdoğanın yenidən prezident seçilmə şanslarını azaldı. Türkiyədə həbslər zəlzələdən 8 gün keçməsinə baxmayaraq binalar uçmaqda davam edir. İndi də daha ətraflı. Türkiyədə zəlzələnin 8-ci günündə dağıntılar altında qalanların axtarışı hələ də davam edir. Bugün olan məlumata görə ölü sayı 32 min nəfərə çatır. Zəlzələnin hardasa 15 milyon əhalinin yaşadığı əraziləri əhatə etdiyi bildirilir. İndi iqtidara yaxın bəzi şəxslər bu ərazilər üzrə seçki məntəqələrinin dağıldığını, ümumiyyətlə seçkilərin keçirilməsi üçün şəraitin olmadığını əsas gətirərək seçkiləri təxirə salmağı təklif edirlər. Müxalifət isə buna etiraz edir. Türkiyəli jurnalist Almanya'da mühacir həyatı yaşayan Can Dündar hesab edir ki, Erdoğan seçkiləri təxirə salmaqla özünə şans qazanmaq istəyir. Anayasaya görə sadəcə savaş halində seçim ertələnebiliyor. Türkiyənin tarihində ertələnmiş bir seçim yox. Amma nasıl bunun bu bir formül bulunacaq, onu henüz bilmiyoruz. Amma endişəmiz şu ki, Erdoğan zaten seçimdə çox zorda qalacaqdı. Şimdi bu depremde gösterdiği beceriksizlik nedeniyle daha da ağır bir tabloyla karşılaşabilir sandıkta. Bunu bildiği için elinden geldiğince bu seçimi ertelemeye çalışacak zannediyorum. Bir depremle geldi, bir depremle gidebilir diye düşünüyorum. Çünkü ağır bir ekonomik yıkım. 50 milyar dolarlık bir yıkımdan söz ediliyor ve Türkiye'nin ihtiyacı bu. Ve bütçe tamamen boşaltılmış durumda. Ve müthiş bir öfke var yurttaşta, yani hükümete yönelik. Dolayısıyla normalde bir seçim yapılabilse bunun Erdoğan'ı silip süpüreceğini söylemek mümkün. Can Dündar deyir ki, zəlzələ bölgəsində yaşayanlar əsasən seçkilərdə iqtidara səs verənlər idi. O düşünür ki, zəlzələdən sonra həmin seçicilərin çoxu Erdoğana səs verməyəcək. Deyir ki, Erdoğanın onsuz da az olan şansını daha da azaldacaq. Can Dündar düşünür ki, bu səbəbdən iqtidar əlindən gələn eləyir ki, seçkiləri təxirə salsın. Hətta konstitusiya zidd olsa da. Zəlzələ baş vermiş Hataydan iqtidarda olan Ədalət və İnkişaf Partiyasından seçilmiş millət vəkili Hüseyn Yaman zəlzələnin seçkinin nəticələrinə, namizədlərin şansına təxirdən danışmağı, bu mövzunu ümumiyyətlə müzakirə etməyi məntiqsiz və cəfəngiyyat sayır. Deyir ki, indi insanlar öz acıları ilə baş-başadır. Fevralın 13-də Türkiyə parlamentinin keçmiş sədri AKP-nin qurucularından Bülent Arınç öz Twitter hesabında seçkilərin yalnız müharibə alında təxirə salınması ilə bağlı iddiaları belə cavablayıb. Bu bir seçim deyil, bir zərurətdir. Konstitusiyanın 78-ci maddəsinə əsaslanıb, seçkilərin yalnız savaş səbəbi ilə ertələnməsinin mümkün olduğunu söyləyənlərə tək bir cavab yetərli olacaq. Bəli, bu tələb var, amma konstitusiya müqəddəs mətn deyil, hüquqi mətndir. Bülent Arınç əlavə eləyib ki, zərurət olanda bu maddələrdə dəyişə, yenilənə bilər. O, seçkilərlə bağlı 3 təklif irəli sürüb. Parlament və prezident seçkilərinin 2024-cü ilə qədər təxirə salınması və ya 2023-cü ilin oktyabrına kimi təxirə salınması ya da bütün siyasi partiyalarla birgə yeni tarixlə bağlı razılığın əldə olunması. Türkiyədə gedən prosesləri yaxından izləyən siyasi şərhçi Şahin Cəfərli seçkiləri təxirə salmaq və ya vaxtını dəyişməyin Erdoğanı xilas edəcəyini düşünmür. Ona görə yəni seçki nə vaxt keçirilirsə keçirilsin, Türkiyədə siyasi dəyişiklik ehtimalı çox yüksəkdir. İndi belə bir dəyişikliyin Azərbaycanla münasibətlərə təsiri məsələsi hal-hazırda bizim ölkəmizdə də bilirsiniz ki, əsas müzakirə mövzusudur. Yəni Azərbaycanda belə deyək, əksəriyyət prezident Erdoğanın hakimiyyətdən getməsi ehtimalından narahatdır, çox ciddi şəkildə narahatdır. Və burada insanlar qorxurlar ki, Erdoğan gedərsə, Azərbaycan tək qalacaq, Azərbaycan öz problemlərini həll edə bilməyəcək, yəni təhlükəsizlik sahəsində problemlərini həll edə bilməyəcək. Mən düşünürəm ki, Türkiyədə hakimiyyətə kim gəlirsə gəlsin, Azərbaycanla bağlı dövlət siyasətində ciddi bir dəyişiklik olmayacaq. Yəni Türkiyənin bütün siyasi partiyaları, yəni sistem partiyaları Azərbaycana dəstək məsələsində həmrəydilər.
Şahin Cəfərli hesab edir ki, Erdoğan hakimiyyətdən gedərsə, bu iki ölkə rəhbərləri arasındakı şəxsi münasibətlərə təsir edə bilər, amma zamanla şəxsi münasibətlər də yenidən yarana bilər. Can Dündar isə hesab edir ki, əksinə Erdoğan gedərsə, iki ölkə arasında xalqlar səviyyəsində əlaqələr, dostluq daha da möhkəmlənər. Maltepe Universitetinin siyasi elmlər və beynəlxalq münasibətlər üzrə professoru Hasan Ünal isə 2019-cu ili Türkiyənin Avropa Birliyinə üzvlüyü məsələsinin gündəmdə olduğu dövrü yada salır. Deyir ki, həmin dövrdə elə Erdoğan hakimiyyəti Ermənistanla münasibətləri düzəltməyə çalışırdı. Və o süreçdə Türkiyə Azərbaycandan bağımsız birkaç adım attı. Ermənistanla bir protokol imzaladı, sınırların açılması konusu görüşüldü, ama bir futbol diplomasisi yapıldı o zaman, hatırlayalım. Fakat o süreç ilerleyemedi. İki sebepten dolayı ilerleyemedi. Türkiye'nin içinden ciddi bir kamuoyu tepkisi oldu. İki, Ermenistan o süreçte yapması gerekenleri yapmadı, yerine getirmedi. Daha da önemlisi, Bakü bu politikaya şiddetle itiraz etti. Ve Türkiye hükümetleri adına bir tecrübe gelişti orada. Yani Türkiye'nin, diyelim ki Erdoğan iktidarda olmasa bile, farklı, tümden farklı bir politikaya yönelmesi bence zayıf ihtimaldir. Türkiyədə yaşayan tarixçi professor Toğrul İsmail da bu məqamı güclü faktor kimi vurğuluyor. Qeyd edir ki, Azərbaycanla Türkiyə arasında münasibətlər, qanunlar, iki tərəfli sazişlər, bəyannamələrlə qurulub. O, buna misal kimi elə imzalanan Şuşa bəyannaməsini göstərir. Deyir ki, iki dövlət arasında belə əhəmiyyətli sənədlər imzalandığı üçün münasibətlərlə bu sənədlər əsasında aparılır. Fərdlərin baxışları əsasında yox. İndiki prezident Rəcəb Tayyip Erdoğanın iqtidarı 2003-cü ildən iş başındadır. Prezident seçkiləri 3 ay sonraya, mayın 14-nə təyin edilib. Türkiyədə zəlzələdən 8 gün sonra daha bir bina yerlə yeksan olub. Yerli mütəxəssislər deyirlər ki, binalar tikinti normalarına uyğun tikilsəydi, bu qədər böyük dağıntı olmazdı. Tikinti şirkətlərinin sahiblərinin və memarlarının həbsi isə davam edir, ətraflı həmkarım çatdırır. Fevralın 14-də Türkiyənin cənubundakı Diyarbəkir şəhərində axtarış, xilas etmə və söküntü işləri zamanı ətrafdakı binalardan biri qəflətən uçaraq yerlə yeksan olub. İtki və ya xəsarət alanlar barədə məlumat verilmiş. Türkiyədə keyfiyyətsiz binalar tikməkdə şübhəli bilinən inşaatçıların axtarışı və həbsi davam edir. Reuters agentliyinin məlumatına görə fevralın 12-sində İstanbul havalimanında daha bir inşaatçı saxlanıb. Onun zəlzələdən zərər çəkmiş Adıyaman şəhərindəki dağılmış binalara görə saxlandığı bildirilir. İstanbul polisinin məlumatına görə inşaatçı Yavuz Karakuş ailəsi ilə birlikdə Gürcüstana getmək istəyərkən saxlanıb. Türkiyə hakimiyyəti binaların çökməsinə görə şübhəli bilinən hər kəsin diqqətlə araşdırılacağını söz verib. Vitse-prezident Fuad Oktay'ın sözlərinə görə indiyədək ümumilikdə bu məsələyə görə 131 nəfər şübhəli qeyd alınıb. Reuters agentliyi artıq 113 nəfər barəsində həbs qət imkan tədbiri seçildiyini yazır. Fevralın 10-da da İstanbul havalimanında polis ölkəni tərk etmək istəyən iş adamı Mehmet Yaşar Coşkunu saxlayıb. Reuters'in məlumatına görə o Montenegro'ya getmək istəyirmiş. Mehmet Yaşar Coşkun Antakya'da uçan 12 mərtəbəli Rönesans Rezidens kompleksinin podratçısıdır. İstanbul polisinin yaydığı videoda həmsinin fevralın 11-də inşaatçı Mehmet Ertan Akay'ın həbs edildiyi görünür. Onun Gaziantep şəhərindəki yaşayış kompleksinin çökməsinə görə tutulduğu bildirilir. 2786 arama qurtarma ekibimiz və Türkiyənin vitse-prezidenti Fuad Oktay hələ həftənin əvvəllərində Ankara'da jurnalistlərə bildirmişdi ki, Ədliyyə Nazirliyi təbii fəlakət zonalarında zəlzələ cinayətlərinin araşdırılması üçün xüsusi şöbələr yaradıb. Prezident Rəcəb Tayyip Erdoğanın rəqibləri hökuməti tikinti normalarına nəzarət etməməkdə və sonuncu güclü zəlzələdən sonra binaları zəlzələyə daha davamlı etmək üçün ayrılmış vəsaiti düzgün xərcləməməkdə günahlandırırlar. Yerli mütəxəssislər də deyirlər ki, əgər binalar tikinti normalarına uyğun tikilsəydi, bu qədər böyük dağıntı və itki olmazdı. Hadi alıyoruz, devam. Bu arada fevralın 14-də Kahramanmaraşda zəlzələdən 198 saat sonra dağıntıların altından sağ insan çıxarılıb. 17 yaşlı Məhəmməd Enes Yeninar təcili tibbi yardım maşını ilə xəstəxanaya götürülüb.
Anadolu Agentliği onun ardınca 21 yaşlı kardeşi Baki Yenar'ın da xilas edildiğini haber verir. Həmçinin Reuters Agentliği elə həmin gün fevralın 14-də Adıyaman şəhərində 18 yaşlı Məhəmməd Cafer adlı bir gəncin xilas edildiğini haber verir. Bu buraxılışda sizə çatdıracaqlarımız bunlar idi. Sağ olun, azadlıqda qalın.